Goranboy rayonundan bugün bir neçə pambıq əkini ilə məşğul olan sahibkarlar müraciət ediblər. Xahiş etdilər ki, bu məsələni ictimailəşdirək. Goranboy rayon Azərpambıq Açıq Tipli Səhmdar Cəmiyyətindən şikayətçidirlər sakinlər. Deməli, onlara çox maraqlı bir problemlə rastlaşıblar. Əslində bu problem nədir? Vergi pulu hesablanmağa başlayıb Goranboydakı pambıq əkən fermerlərə o qədər yüksək məbləğdə vergi pulları hesablanıb ki, fermerlər bu pulları ödəmək qabiliyyətində deyirlər və artıq sanksiyalar da tətbiq etməyə başlayıb. Goranboy rayonunda pambıq əkini ilə məşğul olan fermerlərin vergi borcları hesablanıb, cərimələr, sanksiyalar tətbiq olunub. Onların bir çoxunun ölkədən çıxışına da qadağa qoyulub və barələrində araşdırmalar da aparılıb. Xahiş elədilər Goranboyda olan pambıq əkən sahibkarlar ki, səsimizi icra hakimiyyəti eşitmir, Azərpambıqda bizi dinləyən yoxdur. Min bir əziyyətlə, zülümlə pambıq əkirik. Azərbaycan prezidenti, dövlət başçısı pambıqçılığın inkişafı ilə bağlı şəxsən diqqət göstərir, bu məsələlərlə bağlı xüsusi tapşırıqlar verir, amma Goranboyda dərdimizi deyəcək ünvan tapa bilmirik. Yəni bu vergi borcları, sanksiyalar necə oldu, niyə oldu, bu qədər şişirdildi və bizə tətbiq olundu. Xahiş etdilər, mən də onların müraciətini səsləndirdim. Güman edirəm ki, onların müraciətlərinə müsbət bir cavab, reaksiya olar.